2017 yıl yanvar ayında atadan qalma 25 sot obyektim var idi. Dolanışımı orayla təmin edirdim. Necə təmin edirdim? Birinci tip diabet xəstəsiyəm, ağır diabet xəstəsi. Fiziki gərginlikdə işləyə bilmirəm. Onun üçün ancaq arenda ilə dolanırdım. 25 sot obyektim var idi. Sənədlərindən bir dənə kutuza çatışmırdı. Özəlləşdirmək. Cənab Prezident İlham Əliyevin göstərişinlə mən getdim Cənab Prezidentin təyin elədiyi Elmar Vəliyevin yanına. İcra hakimiyyətinə getdim, Gəncə şəhər icra hakimiyyətinə. Sənədlərin özəlləşdirilməsi üçün müraciət elədim. Dedilər, iş bələdiyyə keçirəcək, sahib ucuz başa gələcək. Üç dəfə ardıcıl gedəndən sonra gəldilər bizim obyektdən, sənədləri istədilər və 25 sot obyektimi dağıtdılar. Əvəzində də 1 manat da olsun kompensasiya ödənmədi. Bu barədə Cənab Prezidentə məktub ünvanladım. Yenə heç nə hələ ki heç də əldə edə bilmədim. Gəncəyə gələn yeni icra hakimiyyətinə Prezident göstəriş verdi, maraqlandılar, hal-hazırda işim elə də qalıbdır. Bu videonu yenə deyirəm, çəkməkdə məqsədim sizin dəstəyinizi almaqdır ki, mümkün qədər paylaşıb mənə dəstək olasınız. İstədiyim, mən aləmin dolanışığımı təmin eləməkdir. Hal-hazırda bir dənə evim, atadan qalma yenə bir dənə evim bankda müsadirə olunur. Obyekt dağılandan sonra atam iki dəfə insult keçirdi, anam dünyasını dəyişdi. Odur ki, mümkün qədər mənə kömək olaq.